azərbaycanlılar, hörmətli Azad Söz kanalının izləyiciləri. Hər bir ölkənin milli sərvəti onun xalqına mənsubdur. Bizim də milli sərvətimiz neftdir və rəsmi statistikaya görə indiyənə qədər neftdən 150 milyard gəlir əldə olunub. Bugün Bakı sakinlərindən bunu soruşuruq. Neftdən əldə olunan 150 milyarddan sizə nə çatıb? 150 milyard neftin pulundan sizə nə çatıb? Aydan əmrin 200 milyard neftdən çatıb. Pensiya olaraq? Maaş olaraq. Bəs bu sizi qane eləyə bilirmi? Xeyr. Mən lidiyorum bana. Nə siz mən lidiyorum, mən ayaq hesab bilmirəm. Mənə heç nə çatmır, çatsa görərdim. Banka borcluyuq bu günə kimi. Neftin pulu bizə Çerez Bank verirlər kreditlə. 29% faiz. Mən neft sayəsində işləməmişəm, mənə aidiyyəti heç... Yox, neft xalqın sərvəti sayılır, sənə nəsə çatmalı idi? Xalqın dövlətə çatır da. Xalqı çatmır. Ancaq onlar çatır, hə? Dövlət idarə edir də, dövləti çatmalıdır. Heç nə? Ancaq ağsaçlar kişidir, ağsaçlar. Nə çatacaq heç? Mən onu görürəm də, yəni, 150 milyar. Mənə pul deyək, mən olsun, yetiməm. Evim yox, eşim yox. 150 milyarddan bir 10 min, 100 min versin, dəyib alınırdı.